Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, emme ba'd. Günahın pisliğinden biri odur ki, insanın kalbini daşa döndürür. Günahın pisliğinden biri odur ki, günahın getirdiği musibetten biri odur ki, insanı xeyir ehlinden uzaklaştırır. Günahın getirdiği pisliklerden en pis odur ki, günah, günahın özünü getirir. Necə savab işləyəndə, savab edirsənsə, günah elədinsə, o da bir günah gətirir. Günahın ən pisliyindən biri odur ki, insanı ibadətlərdən soyudur və insanın qəlbindən Allah sevgisini yavaş-yavaş çıxarır. Günahın pisliyindən biri odur ki, insan nəsihətdən faydalana bilmir. Nəsihət onun elə bil ki, buradan gelir, buradan çıxır. Ona görə günahın ən balacası da olsa, müsəlman çalışmalıdır, o deməsin.